Charles Darwinin təxminən 200 illik yaşı olan mikroskopu dekabr ayında hərracə çıxarılacaq. Alətin ilkin satış qiymətinin 480 min dollardan başlayacağı gözlənilir. Bildirilir ki, mikroskopu Charles Quet Ker firması üçün 1825-ci ildə dizayn edib. So, here we have a uh... Burada Charles Darwinin 19-cu əsrin əvvəllərində apardığı araşdırmalar zamanı istifadə etdiyi mikroskop var. Darwinin 1820-30-cu illərdə baxdığı mikroskopla dünyanı görmək inanılmaz hissdir. Auksiyonun departament rəhbəri James Hayslop dünyanın hər yerindən kolleksiya çaxını gözlədiklərini bildirib. Hərazın keçirilmə tarixi isə dekabrın 15-inə təsadüf edəcək. So, Charles Darwin is one of the biggest names. Charles Darwin elmi tarixinin ən böyük adlarından biridir. Darwiniana kolleksiyaçıları dünyanın hər yerində mövcuddur. Dekabrın 15-də Christie's auksionunda bir çox ölkədən qızğın təkliflər verilməsi gözləndir. Məhsulun hərracdakı ilkin dəyəri 250-350 min funt sterlinq arası olacaq. Deyilənlərə görə dahi ingilis alimi Charles Darwin bu mikroskopdan 1820-ci illərdə istifadə edib. Onunla yanaşı alimin bəzi əlyazmaları da satışa çıxarılacaq. Ən maraqlısı odur ki, mikroskop kolleksiyaçılara orijinal halda təklif olunacaq. Bununla da onlar virtual olaraq 19-cu əsrinə səyahət edə biləcək. 1858-ci ildə böyük oğluna yazdığı bir məktub var oğlu Lenin mikroskopu hədiyyə etdiyi üçün bütün ömrü boyu atasına minnətdar olacağını demişdi. Kiçik oğluna isə alim mikroskopiyanın prinsiplərini öyrətdi. Alətin saxlanıldığı qutuda həmçinin maraqlı əlyazmalar da var. Bu əlyazmalar mikroskopla birgə satışa çıxarılacaq. Alət olduğu kimi, yəni üzərində saç tükü və arı iynəsi ilə birgə satılacaq. Qeyd edək ki, bu ingilis alimindən qalan 6 mikroskopdan bir idi.